Bakıda keçiriləcək COP29 beynəlxalq konfransının başlanmasına sayılı günlər qalır. Tədbir əhatə etdiyi mövzulara və iştirakçı sayına görə ciddi əhəmiyyət kəsb edir. COP29-da iştirak edən qonaqların qarşılanması üçün Heydər Əliyev havalimanında daha bir sıra yeniliklər həyata keçirilir. Konfrans dövründə havalimanı yüksək sərnişin axınını tənzimləmək üçün fasiləsiz və gücləndirilmiş iş rejimində fəaliyyət göstərəcək. Havalimanının qarşısındakı dayanacaq zonası yalnız xüsusi təyinatlı nəqliyyat vasitələri üçün ayrılacaq. Bu səbəbdən 10-14 noyabr tarixlərində havalimanı ərazisində nəqliyyat vasitələrinin park edilməsinə icazə verilməyəcək və yalnız sərnişinlərin düşürdülməsi və ya mindirilməsi mümkün olacaq. Avtomobillərini 10 noyabr tarixindən əvvəl uzun müddətli park etməyi planlaşdıran sürücülərdən bu məhdudiyyətləri nəzərə almaları xahiş olunur. Əks halda həmin sürücülərin avtomobilləri ərazidən evakuasiya ediləcək. Şəhər mərkəzindən havalimanına gələn sürücülərə Nizami küçəsi Yusif Səfərov, İzzət Orucuva, Fəzəl Bayramov 8 noyabr və Zığ şosesi marşrutunu izləmələri tövsiyə olunur. Bilgəx və Maştağa istiqamətindən gələnlər üçün Mərdəkan və Şüvəlanından keçərək Zığ şosesinə çıxış məsləhət görülür. COP29 müddətində, yəni 10-22 noyabr tarixlərində H1 və H2 ekspres avtobusları sərnişinlərə havalimanına rahat çatmaq imkanı yaradacaq. H1 avtobusu 10 dəqiqəli intervallı 28 may metro stansiyası, H2 avtobusu isə 15 dəqiqəli intervallı Əhmədli metro stansiyası marşrutları üzrə fasiləsiz xidmət göstərəcək və qeyd edim ki, burada gediş haqqı ödənişsiz olacaq.